Deməli, bax sən burada məsələn birdən mən səndən istəyir ki, A verirəm sənə. 2 dənə dəyişən verirəm, bir də B. Sən A-dan B-yə qədər bütün ədədləri, elə bil ədəd oxundakı bütün ədədləri çıxışa verməlisən, amma ancaq A və B aralığındakı. Sən 1-dən başladanda forunu, sənin forun başlayır 1-dən. Gedir, fırlanır, 1-i verir çıxışa. Sonra gələn səfər eləyir bunu i++-dan 2. Sonra gəlir bu 2-ni təzədən çıxışa verir. Amma məsələn, elə adicə bu input üçün baxaq. 3 və 7. 3 və 7-də səndə niyə 1 ilə 2-ni çıxışa versin? Lazım deyil axı. Sən onda hardan çıxışa verməlisən, onu fikirləşməlisən. Sən də baxırsan ki, A və B verilibsə mənə, mən A-dan başlamalıyam çıxışa verməyə. Çünki ədəd oxu fikirləş, 3-dən 7 aralığını deyir çıxışa ver. Yəni 3, 4, 5, 6, 7-ni verməliyəm mən çıxışa. Onda sən bunu 3-dən başlatmalısan ki, fırlansın 4 eləsin, fırlansın 5 eləsin, fırlansın 6, sonra da 7 eləsin, dayansın. Bax, ona görə gəlsən bura, foru bir də yazaq. For int i bərabərdir a-ya, yəni mənim forum başlansın fırlanmağa a-dan. Geçsin nə vaxta qədər ki, bu b-yə çatacaq. Yəni B və B-də bərabər olana qədər davam eləsin. Biz nə demişdik? Dedik ki, forda birinci yazdığımız bizim bir növ forumuzu hardan başlatdığımızdır. Yəni mənim start nöqtəmdir. İçəridə yazdığım mənim forum nə vaxta qədər fırlanacaq odur. Yəni şərtimdir, bir növ if-dir. Və bundan sonra yazacağım da i-ni nə qədər artıracağıdır. Hər dəfə fordan sonra fırlanıb qaydanda i-ni 1 vahid artırmağı istəyirəm. Çünki məndə nə deyib? 3 və 7 aralığındakı ədədləri çıxışa verməliyəm. Və 3 və 7 aralığındakı ədədlərdə ədəd oxu kimidir də, düzdür? 1, 1, 1, 1 artır. Ona görə də mən deyirəm ki, i-ni 1, 1 artır. Və gəl burada Siauta i-ni çıxışa ver. Artıq nə edəcək bu? Başlayacaq birinci A-dan. Gedəcək, artıracaq. Sonra B-yə çatana qədər. B-nə çatdı mı? 7 elədi mi onu? Sonra 7-ni artıq plus eləyəndə 8 olacaq və artıq bu şərtə görə davam eləyə bilməyəcək və dayanacaq avtomatik. İndi məsələn yazıram mən 4, 15. Gəldi baxdın, gördün 4-dən 15-ə qədər bütün ədədləri çıxışa verdi. Amma sən bayaqki kodunu indi düşün, sən 1-dən başlatmışdın onu. O gəlib 1-dən 4-ə qədər də verəcəkdi burada ədədləri, yəni 1-2-3-ü də. Amma bizə o lazım deyil. Bizə ancaq 4-dən 15 aralığı lazımdır. Ona görə də A-dan başlatdım, B-yə qədər davam eləsin və Siauta da i-ni versin. Aydındır? Müəllim, məndə bir dənə sual var. Əgər mən orada axırda i plus yazılıb bir dənə plus yazsam, o yəni bir dənə ədəd plus eləməyəcək elə. Burada yazmasan, yəni bunu yazmasan. Yox, bəli, əgər mən bir dənə plus yazsam. Hə, bir dənə belə. Yox, eləməyəcək. Bəli. Yox, eləməyəcək. Bir dənə plusu biz ancaq məsələn tutaq ki, sən LL-X-i bərabərləmək istəyirsənsə, tutaq ki, A plus 5-ə artıq onda bir dənə plus yazırsan. Amma sən məsələn A-nı artırırsansa, onda 2 dənə plus yazsan. Yəni 1 vahid artırmaq istəyirsən 2 dənə plus yazsan. Yəni sənə əgər 2 dənə plus çaşdırırsa belə yaz. I bərabərdir I plus 1. Tamam? Yəni adi bərabərliyinə yaza bilərsən. Heç bir fərqi yoxdur. Sadəcə amma sən əgər məsələn bayaqki kimi yazmaq istəyirsənsə bu şəkildə bir dənə plus olmayacaq. Gərək 2 dənə yazasan. Yəni yenə də deyirəm, əgər çətin gəlirsə belə də yaza bilərsən. Tamam? Başqa kodla bağlı sualın var? Yoxdur müəllim, başa düşdüm. Submit eləyək bunu. Dursun orada. Okay. Tamam, baxaq ona qədər başqa suallara. D-də də wrong answer-dır. Okay, baxaq D-də nə deyirdi? Timer sualdır. N2 veribdi və bizə deyir ki, 2-dən arxaya say. Elə bil ki, biz normalda məsələn foru 1-dən n-ə aparanda o neyniyir? 1, 2, 3, adi biz necə sayırıq? Məsələn, deyirsən ki, 10-a qədər say. Sayır 1-dən başlayır 10-a qədər. Amma bəzən də deyirik ki, 10-dan 1-ə say da, düzdür? Məsələn, 10, 9, 8,
necə yarışlarda falan olur da. İndi burada bir növ onu təsvir eləyib. Baxaq nə yazmısan. Hə, okey, bax, sən birdən başlamısan saymağa. Amma orada sənə nə deyir? N-dən başla saymağa. Yəni arxaya doğru say. Yəni düşün ki, sən 1 2 3 4 5 6 7 sayma. Məsələn say ki, məsələn tutaq ki 3 saniyə verirəm Murad sənə. 3 2 1 qutardı deyə bilərəm. Ya da ki deyə bilərəm ki 1 2 3 qutardı. Burada istədiyi 3 2 1 qutarmağıdır. Ona görə sən burada kodunda bəzi şeyləri dəyişdirməlisən. Burada bunu başlatmalısan n-dən. Çünki mən n-dən başlayıram saymağa. Start nöqtəm n-dir. Bu nə vaxta qədər ki davam eləsin, 0 olana qədər. Yəni mən 0 olana qədər bu davam eləsin. Düzdür? Və artıq plusun yerinə mən arxaya doğru sayıram. Hər dəfəsində ədədi azaldıram. Onda minus eləsin. Və yaxud da sənin rahat olsun deyə i bərabərdir i minus 1. Okey? Sadəcə bax bunu dəyişdirməliydin. Yəni bu artıq arxadan saymağa başlayır. Aydındır? Bəli. Tamam, okey. Deməli bu sualda belə. Deməli h-a qədər vermişdim. Bunlara baxmısan, yazanmamısan yoxsa baxın burada. Baxmışam mən. Okey. Əkbər indi sənə də baxaq. Okey, bunlara da baxacağıq. Deməli, Murad sən ondan qabaq bir dənə suala baxmamışıq səndən. Əkbərlə baxmışdıq. Məsələn ona baxaq. Məsələn hansı sual idi o? Ədədlər olan. Eyni bu sualı bizdə məktəbdə də var idi. Bu sualı mən səhv götürdü, sizin kodunuzu yazdığımda. Hansı sual? Sonra orada V bərabərdir, V çıx 1 yazmalıymışam. Hansı sual? Ay məsələsidir deyəsən. Ay, okey. Baxım nə C faiz 5 bərabər deyilsə 0-a. Bu bilsən harda problem verir? Şeyə görə. Bir dəqiqə biləm harda problem verir. Bilsən nədir problem? Məsələn, səndə burada 15 versəm C-yə, o gəlib 15 çıxışa verəcək. Amma orada sualın şərtində belə bir şey var idi ki, 15-dən əvvəlki 5-ə bölünən ədədi tap. Yəni ədədin özü 15-ə bölünürsə, 5-ə 10 vermə çıxışa. Ona görə sən birbaşa məsələn bunu yazsan, o başlayacaq tutaq ki 15-dən. C hal-hazırda 15-dir. While-a düşə bilməyəcək də, düzdür? 15 faiz 5 0 deyil. Ona görə avtomatik gəlib siyahıda C verəcək. Amma 15-in cavabı əslində 10 olmalıdır. Ona görə sən burada... Yəni eyni olmalı deyil. Eyni olmalı deyil. Artıq sən azaldanda bir növ 14-dən başlayır fırlanmağa. Tamam, ona görə düz veribdir. Bildim. Ola bilsin mən sənə izah eləyəndə elə deməmişəm, çünki fikir verməmişdim məsələnin şərtinə. Yoxsa ona görədir. Tamam. Gəl indi Murad sən bax buna deyim. Belə tipli suala baxmamışdıq səndən. Hansı idi burada ədədlər olan? Bax ədəd verilir. Məsələn tutaq ki, belə bir suallar çıxacaq Murad qarşımıza. Tutaq ki, sən də deyərsən ki, for ilə while-ı bəs nə vaxt mənalı olaraq istifadə eləyəcəyik? Yəni hər dəfə saymağa üçün istifadə eləməyəcəyik. Məsələn, tutaq ki, bizə bir ədəd verilir. Demir neçə rəqəmlidir. Məsələn, bunu deyir ki, və yaxud neçə rəqəmli olduğunu tap. Və yaxud da elə bu sualda olduğu kimi deyir ki, tək ədədlərini sayın denən və yaxud da cüt rəqəmlərinin sayın denən. Məsələn, 2, 3, 5, 4-də tutaq ki, gəl 3-dən 5-i say, ikisi də tək ədəddir. Onlar çıxışa ver 2. Amma biz bunu məsələn 4 rəqəmli olsaydı eləyə bilərdik. Tutaq ki, yazardıq ki, bu bərabər olsun n böl 1000 faiz 10-a, bu bərabər olsun böl 100 faiz 10-a və s. Amma ədəd belə bir uzunluğunda olanda biz onu yaza bilməyəcəyik. Və bu o deməkdir ki, biz bunun bütün rəqəmlərinə o üsuldan baxa bilməyəcəyik. Amma bizə bu sualda lazımdır. Çünki bütün rəqəmlərinə bir növ çek eləməliyik ki, yəni yoxlamalıyıq ki, təkdir yoxsa cütdür. Ona əsasən də sayım.
Ona görə biz while-ı bu cür istifadə eləyəcəyik. Bax bir növ düşün ki, məsələn 200 böyük bir ədəd götürün məsələn. Aha, bax belə bir ədəddir. Biz Murad bu rəqəmi necə tapırıq? Yəni məsələn bu ədədə n desəm, bunu necə tapırıq? Bu rəqəmin. Faizlə. Faiz neçə? Bax, cavab budur. 10. Bax, cavab başlayır. Düzdür? Faiz ondan tapırıq. Deməli, mən ədədimin sonuncu rəqəmin faiz 10-la tapacam. Bəli. Okey, indi belə bir şey düşün. Biz bir də demişdik ki, məsələn, mənim tutaq ki, kursorum var. Hər ədədi 10-a böləndə bu kursor gəlir bura. 10-a böldüm, məsələn, gəldi 7-yə. 100-ə böldüm, gəldi 6-ya. Məsələn, 1000-ə böldüm, gəldi bura. Okey. İndi düşün ki, məsələn, mən 7-ni necə tapa bilərəm? Bu ədədi 10-a bölərəm. Gəlib yenə faiz 10-un çıxışa verərəm. Sonra 6-nı necə taparam? Böl 100 eləyərəm, faiz 10-un çıxışa verərəm. Bir növ biz demişdik, vizual olaraq rahat görünür. Tutaq ki, böl 10 faiz 10, böl 100 faiz 10, böl 1000 faiz 10. Eyni şey eləyirik. Sadəcə mən bilmirəm axı bu 1 milyonama qədər gedəcək, 10 milyonama qədər gedəcək. Ona görə nə edəcəyik? Biz bunu while-dan istifadə eləyəcəyik. Deyəcəyik ki, və yaxud da for-la da istifadə eləyə bilərsən. İndi gəl while-dan baxaq birinci. Məsələn, ədədi götürmüşük. Buraya bunu yazam. Okey. Məsələn, ədədi götürdüm. Sən bir dənə deyirsən ki, bax bir də ki, biz bu prosesə, yəni məsələn, mən bölə-bölə gedirəm də, düzdür, tutaq ki, burada 100-ə, 1000-ə, 10.000-ə tutaq ki, böldüm, bir də 100.000-ə. Mən artıq bundan sonra böləndə mənim kursorum gəlir bura və avtomatik dayanır. Çünki bundan məsələn 2-ni artıq bir dənə də 10-a bölsəm, bu eləyir 0. Və artıq bundan sonra heç bir rəqəm olmadığı üçün mən bölmə əməliyyatı eləmirəm də. Çünki mənasızdır. Yəni bu tərəfdə heç bir şey yoxdur. Yəni mənim əsas məqsədim nədir? Yəni bax görürsən biz hər dəfəsində ədədi bir növ 10-a böldük. Yəni böl 100-ləri yadından çıxart. Yəni məsələn ədədi bir dənə burada yazım yenə. Məsələn mənim hal-hazırda n faiz 10 eləyəndə 6-nı tapdım. Böl 10 eləyib bir dənə də faiz 10 eləsəm bunu tapacam. Artıq bu ədəddir də mən böl 10 eləyəndə mənim ədədim. Düzdür? Bölmüşəm, artıq bir vaid kiçilib. Yəni bir rəqəm kiçilibdir. Çünki kursor buradaydı, gəldi bura. Mən faiz 10 elədim, gəldi 7-ni tapdım. Mən bir dənə də bölsəm ona, gələcək bu rəqəmdə axtaracaq və faiz 10 eləsəm bunu tapacaq. Bir dənə də bölsəm buna baxacaq. Bir dənə də bölsəm buna baxacaq. Bir dənə də bölsəm buna baxacaq. Və artıq bir dənə də bölsəm 0 olacaq. Düzdür? Yəni mən bölmə əməliyyatımı 0 olana qədər davam elətdirməliyəm. Onda mən buna bir növ while-dan baxa bilərəm artıq. Niyə? Çünki bir növ eyni prosesi dayanmadan təkrarlayırıq. Məsələn, mən bundan əvvəl nə edirdim? Cout-a stabil olaraq nəyisə verirdim for-da. Dayanmadan əslində eyni şeyi təkrarlayırdım da n dəfə. İndi də mən əslində hər dəfəsində böl 10 faiz 10 əməliyyatını təkrarlayıram. Amma neçə dəfə olacağını artıq mən while-dan biləcəm. Məsələn, deyəsən ki, mənim ədədim nə vaxta qədər ki 0 deyil, şərt qoydum while-da. Mən gedim birinci rəqəmimi tapım, məsələn, int rəqəm bərabər olsun n faiz 10-a. Artıq hər while-ımın sonunda n-i bölüm 10-a. Artıq məsələn, tutaq ki, mənim ədədim başda 2356 idisə, mən bunu məsələn son rəqəmini tapdım, 6. Sonra 10-a böldüm bunu, artıq fırlanıb gələndə bura 235 olaraq gəlir. Və onun faiz 10-u tapsam 5-i verir. Və yenə bölürəm 10-a, bir növ fırlana davam edir. Sən bu üsulla bir ədədin bütün rəqəmlərinə baxa bilərsən. Və bundan artıq nə edə bilərsən? Məsələn, bu aydındır, ədədin rəqəmlərinə necə baxarıq. Sualın varsa deməyən. Dəqiq aydın. Mən for-un və while-un yəni fərqini başa düşmədim. Bax, for-la while-un fərqi odur ki, Əkbər deyə bilərsən for-la while-un fərqi nədir?
Burada elə bir belə ədədin rəqəmlərinin tapılmasını nisbətən while daha əlverişlidir də. Aha. For-la yazmaq olur, amma biraz daha çətindir. Bəs for-la while-dan nə fərq var ki? Yəni struktur olaraq necə fərqlənir? Onu deyə Struktur bilərsən. olaraq fərq yoxdur, yəni eyni yazılır da plus-plusla. Amma elə bil for-da 3 dənə, mötərizənin içində 3 dənə şərt yazmalıyıq. While-ın içində sadəcə bir dənə şərt yazırıq. Ay sağ ol, düz deyirsən. Yəni Murad, sadəcə fərq odur ki, bax bir dənə də baxaq. Məsələn, mən eyni şeyi necə yazaram for-da? Bax belə yazaram. Başladaram n-lə. Mən hal-hazırda n ədədimdən işləyirəm də. Onda mənim start nöqtəm n-dir. Mən while-da burada şərtə nə qoymuşam? N nə vaxt ki 0 deyilsə davam elə. Artıq burada bir növ o i olur. I nə vaxt ki 0 deyilsə davam elə. Və mən həmişə while-ın sonucunda nə deyirəm? N-i 10-a böl. Yəni tutaq ki, əvvəllər biz baxdığımızda i plus plus kimidir. Yəni hər dəfəsində eyni əməliyyat eləyirəm həmin şey üstündə. Ona görə də gəlib burada yazıram ki, i bərabər olsun i böl 10. Yəni sadəcə fərqi odur ki, for-da hamısını bir sətirdə yazırsan. While-da hərəsinin öz yeri var. Şərti burada yazırsan. Və nə etmək olduğunu da, əməliyyatı da ən sonda yazırsan. Çünki hər şeyi elədin. Artıq sonda əməliyyatı yazırsan ki, mən gələn səfər gələndə n böl 10-dan işləyim və onun faiz onu tapım. Tamam. Ədədin rəqəmləri necə tapıldığı aydındır? Bəli. Tamam. İndi məsələn bunu necə istifadə edə bilərsən? Əkbər desin, məsələn, tutaq ki, mən ədədimin rəqəmlərinin sayını tapmaq istəyirəmsə, nə edərəm? Yəni neçə rəqəmli olduğunu tapmaq istəyirəmsə. Neçə rəqəmli olduğunu birinci başlıqda int veririk, məsələn, int son, məsələn, mən ona son deyirəm. Son rəqəmi tapmaq, orada da yazırıq int son bərabərdir n faiz 10. Orada o rəqəmin yerində də məsələn fərqi yoxdur, amma rəqəm də olar. Mən son deyirəm. Ondan sonra aşağıda bir dənə də say yazırıq. Ondan sonra bu kodu bitirəndən sonra if-də yazırıq və altından da yazırıq say plus plus. Siyahıda da veririk sayı çıxart proqrama. Ay sağ ol. Tamam. Bax, belə bir şey deyir. İndi kod olaraq göstərdim. Sən bir dənə başda tutaq ki, say bərabər 0 götürürsən. Hal-hazırda 0-dır. Sən bu sayı while-ın içində artırasan, say plus plus eləyəsən. Niyə? Çünki, məsələn, bir dənə rəqəmi tapdığında, düzdür, məsələn, 2356-da 6-nı tapdın. Demək ki, bu artıq bir rəqəmi gördün sən. Ona görə artırdım sayımı. Gələn səfər 5-i gəlib görəsən. Ona görə bir dənə də artıracaq. Eləyəcək 2. Gələn səfər 3-ü görəcək. Yenə artıracaq. Eləyəcək 3. Gələn səfər 2-ni görəcək. Yenə artıracaq. Eləyəcək 4. Artıq mən gəlib siyahıda say versəm, mənim ədədim neçə rəqəmlidirsə onu çıxışa verəcək. Aydındır? Bəli, bəli. Tamam. Okey. Onda gəl. Endl yazmaq lazımdır. Yəni endl yazmasam da olar. Olar. Mən sadəcə əlimi öyrəşib endl yazıram. Yəni yazmasaz olar. Yəni əgər sualda alt-alta bir şey vermənizi istəmirsə, eləyə bilərsiniz. Okey. Burada neçə dənə sual var? Bunlar var. Tamam. 21 dənədir. Tamam. Gəl sən səhvlərindən baxaq, deyəm, aradan çıxsan. Sən də qulaq as Murad, sən də çünki bunları yazarsan, bir növ elə bir ki, sual izahı kimi qulaq as da, tamam. Bizə nə deyir? Deyir ki, 2 dənə ədəd verilibdir. N və N. Bizdən istəyir ki, 2 üstü N, yəni məsələn bu nümunə üçün 2 üstü 1, üstə gəlsin 2 üstü 2-ni tapmalıyıq. Baxaq görək Əkbər nə yazıb? Povla yazıb, okey. Okey. Sən bir növ oradakı şərti köçsün sənə. Bəli. Okey. Bu ona görə problem çıxardır ki, 30-a məncə bu hətta bu işləməli idi axı məncə povla. Mən o vaxt povla yazmışdım.
Amma indi forla göstərəcəm hələ. Povla işləyir. Hə, sadəcə deyəsən long götürməlisən. Bir saniyə longu da deyəcəm nədir. Görün bir dəqiqə longla işləmir həqiqətən. Yo, long-longla da işləyir. Sən bir dənə nə yazmışdın baxın? Yox, ha, bildim. Elə bil, mənim aldığım o pova bir dəyişən verməliyəm. Onu elə bil başda siyahıta düzdür, hə. verə Bir bilmərəm. dənə siyahıta verəndə bəzi problemlər yaranır. Düzdür, eləyə bilmərsən. Məsələn, onun yerinə D bərabərdir Ay, sağ ol, pov 2 eləsəydin düz üstü olacaqdı. F üstə gəl 2R verə bilərdim. Verə bilərdim. Mən amma povsuz həllini göstərəcəm sizə. Okey, bir saniyə. Hə. Deməli, məsələn, 2 üstü 5-i biz necə tapırıq? Məsələn, mən başlayıram 2-dən, bunu 5 dəfə öz-özünə, mən bunu 5 dəfə deyəndə, yəni hər dəfəsində 2-yə vururam, düzdür? Vur 2, vur 2, vur 2. Düzdür? Yəni hər dəfəsində 2-yə vururam. Bir növ n çıx 1-dən. Hətta məsələn, gəlin tutaq ki, belə bir şey eləyək. Mən 2-dən yox, əslində 1-dən başlayıram da, düzdür? 2 üstü 0-dan. Çünki qüvvətlər 2 üstü 0-dan başlayır. Və 0 üstü qüvvət, məsələn, nəyinsə üstü 0-da həmişə 1 eləyir. Məsələn, 1-dən başladım. Gələn səfər 2-yə vurdum bunu. Elədi 2 üstü 1. Yenə 2-yə vururam, elədi 2 üstü 2. Yenə 2-yə vururam, elədi 3. Yenə 2-yə 4. Yenə 2-yə artıq elədi 2 üstü 5. Bir növ mən hər dəfəsində vur 2 əməliyyatı elədim də, düzdür? Dayanmadan vur 2 əməliyyatını təkrarladım. Nə vaxt ki, mən buna çatıram. Bu bir növ nəyə oxşur? Baxın, start nöqtəmiz var. Şərtimiz var ki, mən nə vaxta qədər ki, məsələn, 5-ə çatacam və hər dəfəsində də ədədimi 2-yə vururam. Bunu nə ilə bağlaya bilərsiniz, məsələn? Nəyə oxşur bir növ? Məsələn, start nöqtə var, şərt var və hər dəfəsində nə etməli olduğum var. Bu nə ilə yaza bilərik? Əlimlə tapsam, məsələn, yəni, məsələn, tutaq ki, bu vurma əməliyyatını eləsəm. Necə bir şey eləyə bilərik? Bir fikriniz var? Okay. Bəlkə də i-ni 1-dən başladaraq i++ yerinə orada i vur 2 yazsaq, i bərabərdir i vur 2. Düz deyirsən. Elə yazacaq. Qəşəng. Bax, o da, yəni, bax, gəlin indi kodda baxaq. Yəni, mən nə dedim? Dedim ki, 1-dən başlayıram da ədədləri vurmağa. Yəni, bir növ, mən bu kodda artıq 2 üstü n-in necə, yəni, bir növ baxın, pov 2 üstü, məsələn, 30, bir növ düşünün funksiyadır, amma bu özdə forla yazılıb. Yəni, povun içində tutaq ki, forla tapılar əslində, o sadəcə bir funksiya yığıblar. Yəni, gələcəkdə funksiya dərslərini keçəndə daha aydın olacaq bunlar. Baxın, mən məsələn for yazsam, dedim ki 1-dən başlayıram da vurmağa. Int i bərabərdir 1 deyirəm. Nə vaxta qədər dedim davam edeyim, məsələn 2 üstü n-i tapmaq üçün. Mən i-im n-ə bərabər olana qədər davam eləməliyəm, düzdür? Yəni 2 üstü 5-i tapanda dayanacam, yəni o qədər vurmalıyam 2-yə, düzdür? 5 dənə. Dedimmi? Şərtdə qoydum. Mən hər dəfəsində nə edəcəm? 2-yə vuracam. Ona görə artıq i++ yox, i bərabər olsun, i vur 2-yə. Yəni, hər dəfəsində forda qutarandan sonra i-ni 2-yə vur. Bu da, məsələn, hətta i vur... Hə, okey. Baxın, bunu while-la yazmaq... Bu kod biraz elə bil bu məsələyə uyğun olmur. Məncə, çünki burada 2 dəyişən götürməliyik məsələdə. Onların kodunu. Okey, yox, bax, gəl eləyək, tutaq ki. Biraz uzun olur, düzdür, haqlısan. Amma məsələn, gələcəkdə sənə 230-dan daha böyük bir şey verəcək ya da ki, onları tapa bilməyəsən povuna, ona görə bunu öyrənməliyik və lazım olacaq. Məsələn, yaxşı, ya məsələyə uyğun yazaq, n-im götürürəm. Amma bunu while-la yazacağam və səbəbini də deyəcəm ki, niyə for alınmadı. Alınacaq, amma for while daha rahatdır. Məsələn, götürürəm ki, i bərabər olsun 1-ə. Düzdür. Başladıram, şərti qoydum. Nə qoyurduq? I kiçik olana qədər, n-ə qədər davam elə.
Və hər dəfəsində də dedik ki, i-ni 2-yə vur. Okey. Bir cavabım hazırdır. i məndə 2 üstə n-i bildirir. Məsələn də gəlin bir dənə götürək j. Fərqi yoxdur. While j kiçik olan m-ə qədər də mən gedim 2 üstə m-i tapım. Yəni j də bərabər olsun. Məsələn j vur 2-yə. Artıq məndə i 2 üstə n-i, j 2 üstə m-i bildirir. Düzdür uşaqlar? Mən 1-dən başlatdım. Bunu m dəfə vurdum. Bunu da n dəfə bir-birinə vurdum. Mən i plus j yaza bilərik. Aha, sadəcə bunu yazacağıq. i plus j. Aydındır? Mən bunu forla eləyəndə problem bilirsiniz nədə olacaqdı? Məsələn, mən bunu belə yazıram. Eyni şeyi tutaq köçürdürəm fora. i vur 2. Mən fordan çıxandan sonra bu i-ni istifadə eləyə bilmirəm. Çünki bu i ancaq forun içində təyin olunmuş idi. Burada görürsünüz, mən forla while-ın çölündə təyin eləmişəm. Adi bir dəyişən kimi. Adi LLNM kimi. Amma məsələn, gəlin elə hətta yoxlayaq. Bax, mən burada cout-a i eləsəm, deyəcək ki, mən i-ni tanımıram. Baxın. Məsələn, ara elədim. Gördünüz, deyir ki, i was not declared. Yəni, i aydın deyil. Çünki i bu mötərizənin içində aydın olanda, yəni yazılanda, bu ancaq fora aid olur. Ona görə while-dan artıq mən çöldə tanıdıram bunu. Ona görə də sadəcə while istifadə eləmək burada daha rahatdır. Gəlin indi məsələn götürək nümunə olaraq oradakı 1-2-ni yazaq. 1, 2. Nə verdi? 6 verdi. 2 üstü 1, 2, 2 üstü 2 də 4 və onların cəmi də 6. Aydın oldu? Bəli. Murad, sənə aydın oldu? Nə sualın varsa ver. Bəli, başa düşdüm. Dəqiq. Tamam. Başa düşdünsə heç bir problem yoxdur. Okey, j də belə getdi. M-ə də baxaq. M-də nə deyir? Bax Murad, hətta bax. 80% verdi mənə. Baxacağıq. Deməli, birinci məsələnin şərtində nə deyir? Deyir ki, sənə bir ədəd verirəm, neçə rəqəmli olduğunu demirəm. Sən bunu tək rəqəmlərinin ədədində olan tək rəqəmlərinin hasilini tapmalısan. Məsələn, 327-də bu nə eləyir? 3 vur 7. Yəni 21. Və deyir ki, heç bir tək ədəd yoxdursa, cout-a gəl -1 ver. Yəni ola bilər ki, məsələn, ədədin 22 olsun. Heç bir tək ədəd yoxdursa, -1 verməlisən. Birinci baxaq Əkbər nə yazıbdı. Okey, hasili 1 götürmüsən. Əgər demisən ki, təkdirsə, tamam, bax burada məsələn sonu niyə artırırsan ki? Nə məqsədlə? Bəlkə də belə bir şey yazmaq istəmirsən. Görsədim. Əslində bu kodun özü səhv deyil, amma bir dənə orada mən onu yaza bilməmişəm ki, -1 versin. Ona görə səhv 80% götürüb. Gəl indi yazaq -1 halını necə yazarsan. Bax deməli, Murad, nə edirik? Bir ədəd götürürük. İkiniz də dinləyin. Okey. Mən birinci nə lazımdır? Bunun hasilini tapmaq lazımdır. Yazıram hələ ki 1. Hasili niyə 1-dən başladıram Murad? Çünki hasili 0-dan başlatsam, mən gələn səfər hasil bərabərdir. Hasil vur rəqəm eləsəm, o hər dəfəsində 0 olaraq qalacaq. Ona görə bir şeyin hasilini tapmaq istəyiriksə 1-dən başlatmalıyıq onu. Ona görə gəlirəm birinci while yazıram ki, n bərabər deyilsə 0-a. Rəqəmi tapdım. Tutaq ki, int rəqəm bərabər olsun n%10. Birinci yoxlayıram. Əgər mənim rəqəmim təkdirsə, onda neynə? Hasil bərabər olsun, hasil vur rəqəmə. Yəni, bu halda neynəmiş oluram? Tək ədədlərin hasilini tapmağa başlayıram. Və burada da məsələn sonda yazırıq ki, n böl 10. Çünki n-i 10-a bölməlidir. Bizdə indi bir dənə problem qaldı. Hasili tapırıq. Hasil aydındır. Aydındır Murad, hasili necə tapırıq? Yəni, sadəcə tək ədədlərin bir-birinə vurduq. Düzdür? Yəni, rəqəmə baxırıq ki, təkdirsə, mən bunu vurum və yığım bir yerə.
Başa düşmədim. Okay. Yəni biz niyə bunu xas yazırıq? İstədiyin bir şey yaza bilərsən. Yəni məsələn yaz product. Məsələn, yəni adi bir dəyişən götürürəm. Tutaq ki x. Hasil dediyim nəyə deyirəm? Bir saniyə, kodanı. Daha doğrusu məsələ hanı? Bax, 327-də deyir ki, tək ədədləri bir-birinə vur, çıxışa ver. Yəni 327-də 3 ilə 7-ni mən bir-birinə vurub çıxışa verməliyəm. Ya da məsələn, gələn səfər 327 yox da, məsələn, belə bir şey verilsə 3 7 olmasın, 5 olsun. Buradakı tək ədədlər hansıdır? Tək rəqəmlər. 3-dür, 7-dir, 3-dür və 5-dir. Bizdən məsələdə istənilən odur ki, 3-ü 7-yə, 3-ə, bir də 5-ə vurmalıyım. Yəni, tək rəqəmləri bir-birinə vurmalıyam. Məsələn, bu da eləyəcək hər hansısa bir ədəd. Aydın oldu məsələdə nə istəyir? Yəni, ədəd veriləcək sənə, oradakı hansı ədəddəki tək rəqəmlisə onu bir-birinə vurmalısan və onu çıxışa verməlisən cavabı. Bir də Başa mən düşdüm. aydın deyiləm müəllim. Nə aydın? Orada necə, yəni biz Siyahıda mənfi 1 verəsən. əks halda necə verə bilərik ki, Okey, tək onu ədəd deyəcəm, olmasa? Murad olma. İndi onu gedirəm elə deməyə. Amma bizdə də bir dənə, indi Murad, bir şey var ki, deyir ki, heç bir tək ədəd yoxdursa, yəni belə bir şey ola bilər. Yəni, məsələn, ola bilər ki, 24 versin, burada heç bir tək ədəd yoxdur. Deyir ki, mənfi 1 ver çıxışa. İndi bunu yazacaq ki, necə mənfi 1 versin. Mən burada bir dənə uşaq götürürəm, say 0. Və deyirəm ki, tək rəqəm görəndə bunun sayın artır. Yəni, artıq mən bura say plus plus yazsam, bu say neçə dənə tək rəqəm varsa, onların sayını verəcək mənə, düzdür? Yəni, hər dəfəsində bu tək rəqəm olanda düşəcək də bu ikincisinə. Və hasilini tapacaq və mən istədiyim üçün də sayacaq ki, neçə dənə tək rəqəm var məndə. Ondan mən gəlib bura yazsam ki, əgər mənim sayım 0-dırsa, yəni heç bir tək ədəd görməmişəmsə, sayım artmayıbsa, onda məndə tək ədəd yoxdur da, düzdür? Ona gəlim mən siyahıda mənfi 1 verim. Əks halda, demək ki, məndə tək rəqəmlər var. Onda siyahıda gəlim, məsələn, x-ə dəyişdiyi bunu, x-i verim. Aydın oldu mənfi bir hal necə olacaq? Yəni, sadəcə baxacam ki, məndə əgər rəqəm təkdirsə, onda sayı artır. Yəni, bir növ mən sayıram ki, neçə dənə tək rəqəmim var. Əgər heç bir tək rəqəmim yoxdursa, mənfi 1 versin. Əgər hər hansısa bir tək rəqəm varsa, onda gəlib belə hasili nə tapmışamsa, yəni ədədləri, rəqəmləri bir-birinə vuranda nə tapmışamsa, onu versin çıxışa. Aydın oldu? Müəllim, Denəm bura. bəs biz yaza bilmərik hər ədədi ABC intləşdirək, sonra yazaq if, yəni o 2-yə bölünürsə, onların hamısının yəni okey, LZ bax, biz ona görə niyə while-dan istifadə elədik? Biz axı bilmirik ədədimiz neçə rəqəmlidir. Yəni, sənə gələcəkdə belə bir şey versə, necə tapasan onu? Məsələn, belə bir şey verirəm. Məsələn, ABC deyəndə nəyə deyəsən bunu? Məsələn, bax, belə bir uzunluğunda bir rəqəmdir. Burada ABC deyə bilərsən nəyəsə? Yox. Okey. Ona görə biz while-dan istifadə elədik ki, gedib bunun bütün rəqəmlərinə baxaq. Rəqəmlərinə də dedik ki, n-10 eləyəcəyik, sonuncu rəqəm verəcək. n/10 eləyəcəyik ki, ədədimiz biraz da kiçilsin. Yəni, 235-sə, məsələn, olsun 23. Sonra yenə n/10 eləyəndə 3 tapacaq. Sonra yenə 10-a bölüb faiz 10 eləyəndə 2-ni tapacaq. Yəni, bir növ, sən burada əvvəlcədən yazırdın, məsələn, A-ya yazırdın n/100 faiz 10. Sonra, niyə belə olur? Sonra, məsələn, n/10 faiz 10. Sonra da, məsələn, n/1 faiz 10. Və görürsən, burada 1-ə bölüb, sonra 10-a vurub, məsələn, 1-i 10-a bölübdür. Onu təzədən 10-a vurubdur, 100-ə bölübdür. Yəni, hər dəfəsində 10-a bölməlisən də bunu. Aydın oldu niyə bundan istifadə edirik?
Bəli. Okey. Əkbər, bəs sənə aydın oldu sayı necə tapdıq? -1 necə Bəli, yazmadıq? müəllim. Dəqiq? Bəli. Tamam, qəşəng. Okey, bu sual da belə. Buradan sənin də başqa sualın qalmadı məncə. Okey. Ona gəlin, saat neçədir? 18:59. Okey. Gəlin indi biraz sual işləyək. Elə başlayın homeworkdan, elə olub birdən işləyin. Aralarında elə sual var idi. Məsələn, müəllim, baxdım, heç ümumiyyətlə bilə bilmədim də, yəni necə yazmaq lazımdır. Məsələn, hansı? Məsələn, orada rectangle nəsə sual var idi orada. Altı bucaqlı. Bəli. Okey. Gəlin bu sualı sizlə bərabər yazım. Baxın, sadəcə bunu bir dənə belə eləyim. Okey. Baxın, bizdə sualda nə deyir? Deyir ki, bu fiquru boş verin. Baxın, sizə burada əslində düsturu veribdir. Yəni, heç bir şey bilməyinizə ehtiyac yoxdur. Baxın, sizə əsas bir dənə bura baxın ki, nə verib sizə? V verib və Y verib. Və bu T-də nə deməkdir ki? O deməkdir ki, mən sənə T-dənə V və Y verəcəm. Sən də mənə oradan bu məsələn, bu F-i qaytarmalısan. Baxın, indi tutaq ki, hələ unudun T məsələsini. Tutaq ki, sizdə V ilə Y-ni verir də. Məsələn, 8 və 12. 8 və 12 varsa, məsələn, burada. Bir saniyə. Okey. Baxın, məsələn, 8 ilə 12 veribdir ilk halda. Hələ ki, yəni, baxın necə tapacağıq da. Məsələn, bu 6-nı necə tapdığına baxın. Sonra bu input şəklini izah eləyəcəm. Deyir ki, V səndə 8-dir, Y-də 12-dir. Sən də mənə ver F-də sualdır. Yəni, F-ni tapmalıyıq. Burada bizə nə düstur verib? Deyir ki, V çıx Y üstə gəlsin F bərabərdir 2-yə. Məndə V nədir? 8. Y nədir? 12. Mən F tapmalıyam. Riyazi olaraq bunu necə taparam? Məsələn, bunlar -4 eləyir. Demək ki, F-im nə imiş? 6 imiş. Yəni, riyazi olaraq mən həmişə bu 2-dən çıxacam nəyi? V çıx Y-nin fərqin. Düzdür? Yəni, bir növ... V çıx Y-nin fərqini bəli. Mörtəzəyə aldım. Yəni, biz məsələn bunu hesablayırıq. Bu F-i necə tapmalıyıq? Bundan bunu çıxmalıyıq. Düzdür? Yəni, düşünün, bunun cavabı var. Mən bundan bunu çıxmalıyam ki, bunu tapım. Okey, deməli, mən nə etməli olduğumu tapdım. Artıq ədədimin F-i necə tapacağım? Bax, görürsünüz, burada da 6 verilibdir. Bəs buradakı 2 nədir? Bu 2 o deməkdir ki, mən sənə 2 ədəd V və Y verəcəm. Sən də mənə 2 dənə cavabı qaytarmalısan. İndi onu necə yazacağıq? Baxın. Hətta bunu bura qoyum belə yazaq. Mənə bir dənə T ədəd verir. Mən deyirəm ki, T dəfə bu şeyi elə. Yəni, T dəfə mənim inputum V ilə Y-ni sin eləyəcək. T dəfə bir şey eləmək istəyirəmsə, mən nə etməliyəm? For-dan istifadə eləməliyəm. Deməliyəm ki, I1-dən geçsin T-yə qədər. Yəni, T dəfə fırlan və hər dəfəsində sən bir dənə V ilə Y-ni sin elə. Burada bir dənə yazıram LL, V, Y. Hər dəfəsində fırlandıqca V ilə Y-ni daxil edeyim. Və Siyauta düstur olaraq nə tapmışdıq? 2 çıxılsın V çıx Y. Düstur aydındır necə tapmışdıq? Bəli. Bəli. Okey, qəşəng. Eyni düsturu gətirib yazıram bura. 2 çıxılsın V çıx Y. Və deyirəm ki, end line-dan çıxışa ver. Çünki orada end line-dan verilmişdi.
İndi gəlin bunu run eləyək. Başda verəcəm 2. Verdim. Baxın, proqram dayanmır. Niyə? Çünki forun içindədir hal-hazırda. Və məndən nəyisə sin eləməyimi gözləyir. Yəni, düşünün, hələ də int i 1-dədir. Mən sin eləyirəm. 8, 12. Enterə basıram. Nə verdi? 6 verdi. Artıq birinin cavabını tapıb. Sonra nəyi verəcəm? Məsələn, orada nə verilmişdi? 4 və 6. İndi hal-hazırda int i bərabər 2-dədir forun içində. 4 6-nı yazıram, enterə basıram və 4-ü verdi. Və avtomatik dayandı proqram. Niyə? Çünki i-ni eləyəcək 3 və fırlanmayacaq. Bu tipli məsələlər çox görəsiz. Sizdən deyəcək ki, mən sənə t dənə bir şey verirəm. Nə bilim, t dənə bir şey verirəm, hər dəfəsində sin eləməlisən, nəyisə cavabını tapmalısan. Yəni, bundan sonra hətta demək olar ki, çox məsələdə bunu görəsiz. Ona görə bu aydındır, yəni necə yazılır strukturu belə tipli məsələlərin. Bəli. Okey, qəşəng. Dəqiq sualınız yoxdur ki? Varsa verin. Xeyr. Tamam. Okey, bu sual belə getdi. Okey, deməli buradan baxmıyorum. Murad, məsələn, sən YFG-də xüsusi olaraq nəyisə başa düşməmişdin? Yəni, məsələn, burada nə var? Məsələn, gəl baxaq. Mən mənasını başa düşməmişəm. Okey, bax Y-də deyir ki, səndən A və B aralığında istəyirəm ki, bütün rəqəmlərə baxasan, daha doğrusu ədədlərə baxasan. Və hamısı da 4 rəqəmlidir. Bunu sənə başda deyir. Sənə deyir ki, Əkbər, demək istəyənsə nəsə denən. Necə həll eləyəcəyik? Mənim həllini yazmışam. Okey, tamam. Ya onda mən burada izah eləyim. Da, sadəcə məsələdə səndən bunu istəyir. 2 dənə aralığı verdi. Və deyir ki, 4 rəqəmli ədədlərə bax. Əgər bu 4 rəqəmli ədədinin bütün rəqəmləri bir-birindən fərqlidirsə, onda həmin ədəd çıxışa ver. Deyilsə, vermə. Davam elə forda fırlanmağa. Artıq 4 rəqəmli olduğu üçün sən bayaq dediyini yaza bilərsən. Məsələn, A bərabərdir böl 1000 faiz 10, böl 100 faiz 10, böl 10 faiz 10. Gəl baxaq, məsələn, Əkbər necə yazıb? Okey, bax, eyni şey yazıbdır. Bax, deyir ki, sadəcə okey, sadəcə Əkbər biraz qarışıq yazıb, başa düşdüm mən. Gəl baxaq, məsələn, A verir, B verir. İndi gedib sən bayaq dediyini elə. Məsələn, denən ki, x bərabər olsun, məsələn, i böl 1000. I niyə deyirəm? Çünki artıq A və yaxud da B-dən istifadə eləyənmərəm. Çünki məsələn, düşün ki, 1111 bir də 1130 aralığındakı ədədlərdir. 1111-də birinci başladı, tutaq ki, 1111-i rəqəmlərinə parçalamağa. Gələn səfər mən 1112-yə baxmalıyam axı. Artıq o 1112-ni də i bildirəcək. Ona görə yazdığımı i böl 1000 faiz 10. Sonra gəlib yazıram y bərabərdir, məsələn, i böl 100 faiz 10. Məsələn, z bərabərdir i böl 10 faiz 10. Məsələn, buna da h deyim. H da bərabərdir i böl 1 faiz 10. İndi bizə nə deyir? Deyir ki, yoxla ki, bu ədədlər bir-birindən fərqlidirmi deyirdi, yoxsa... Hə, yox, deyir ki, bütün rəqəmləri təkdirmi, yoxsa yox. Təkdirsə çıxışa ver. Onda nə yazacağım? Yazacağım ki, x faiz 2 bərabərdirsə 1-ə and, hamısı bir yerdə ödənməlidir. Y faizli 2 bərabərdirsə 1-ə and z faizli 2 bərabərdirsə 1-ə and h faizli 2 bərabərdirsə 1-ə. Onda gəl, siyahıta sən i-ni çıxışa ver. Əks halda heç nə eləmə. Mən məsələn indi bura 1111 yazıram. Bir də 1130 yazıram.
Bax, gördün? Ancaq rəqəmləri tək olan bir şeylər verir. Məsələn, 1112-ni verməyib. Çünki oradakı 2 oradakı 2 cütdür deyə artıq onu həmin ədəd olaraq çıxışa vermir. Ancaq tək rəqəmlərdən ibarət olmalıdır. Aydın oldu sual və həlli. Müəllim, mən bir dənə şey başa düşmərəm. Yenə. Bəs orada niyə göstərmədi? 1121, Axı orada da 2 var. Sən demir ədədin tək və yaxud da cütdür. Sən deyir ki, ədədində olan bütün rəqəmlər tək rəqəm olmalıdır. Yəni 1121-də 2 cütdür axı. Başa düşdüm. Qəşəng. Okey. Deməli, ev tapşırığınız, ikinizə də bulub biri qurtarmaqdır. Tamam. Səndə Murad çox sual qalıb. Hamısını yaz, çalış 6-cı günə qədər. Əkbər, sən də bunu qutar. Və Burada bir-iki sual var. Məsələn, ədədin tərsini necə tapmaq olur? Onu bir dənə çatmışdım. bu, Bəli. okey. Tamam. Bir dənə bilirəm ki, strukturu elə while-landır. While n faiz bərabər deyilsə sıfıra, belədir də. Aha, düzdür. Baxın, məsələn, Murad, sən də qulaq as. Test sualıdır. Belə bir şey deyir bizə. 234 verir, məsələn. Səndən çıxışda istəyir ki, 432 verəsən. Yəni, tərsən verəsən ədədini çıxır. İndi baxın, uşaqlar, biz while-da baxanda, məsələn, tutaq ki, R deyirəm rəqəm kimi, n faizli onu tapırdım, düzdür? Və sonra da sonda bunu 10-a bölürdüm. Mən bütün rəqəmlərə baxırdım da ədədimin. Hardan baxırdım? Sondan əvvələ doğru da, düzdür? Məsələn, 234-də mən birinci tapacağım rəqəm 4-dür. Sonra 3-dür. Sonra 2-dir. Düzdür? Burasına razılaşdınız mənlə. Yəni, while fırlandıqca birinci mən 4-ü görəcəm, sonra 3-ü, sonra 2-ni. Aydındır? Yəni, burası buna razısınız? Bəli. Əkbər? Bəli. Tamam. İndi düşünün ki, mən Siyauta while-da R verirəm hər dəfəsində. Və sadəcə R verirəm, yəni. Nə endline-la, nə boşluqla. Bu sonra bitişik şəkildə 432 görsənməyəcək sizcə də. Hər dəfəsində mən birinci 4-ü görəcəm. Çıxışa verdim. Gələn səfər 3-ü görəcəm. Yenə çıxışa verdim. 2-ni görəcəm. Yenə çıxışa verdim. Görüntü olaraq nə görsəndi? 432. Baxın, indi kodda baxın. Müəllim, olar sənət olmasa bir də orada o yazdığınıza baxın. Okey. Yəni, yazdığımdan çox şey yəqin ki, qarışıq yazmışam ki, kodda baxaq. Yaxşı. Ədədimi aldım. For nədir? While nə yazırdıq? N bərabər deyilsə 0-a. Rəqəm bərabər olsun n faiz 10-a. Və hər dəfəsində n-i n bölü 10-a bölürdüm. İndi gəlin bir dənə. Siyauta mən rəqəmləri alt-alta çıxışa verirəm. Gəlin baxaq görək necə bir şey görsənəcək. Nədir səhv? Orada mötərizədən çıxmalı deyəsən, while-ın mötərizəsindən siyah. Yox, burada boşluq qoymuşam. Elə bir şey yazam bilmərik. Yəni, nida ilə bərabər bitişik olmalıdır. Baxın, məsələn, belə bir ədəd verirəm. 456.789. Belə bir şey. Enterə basıram. Nə görsəndə? 9, 8, 7, 6, 5, 4. Yəni, sondan əvvələ doğru. Düzdür, bütün rəqəmləri gördük. İndi mən də deyirəm ki, mənə əsas görüntüdür onsuz da. Mən gəlib belə bir şey eləsəm endlinesız. Mən yenə bu ədədi run eləsəm, hamısı bitişik görsənməyəcəkmi bütün rəqəmləri?
Hər dəfəsinə gələcək, 9 görəcək, çıxışa verəcək. 7-ni görəcək, çıxışa verəcək. 6-nı görəcək, çıxışa. Aha. Məndə bir dənə sual var. Orada əgər biz faiz yazdıq, biz niyə ona bölməliyik? Bayaq dedim də, bax. Çünki sən məsələn 2354-ə baxırsan, burada faiz 10 eləyəndə nəyi tapmış olursan? 4-ü. Sən indi 5 tapmaqda hədəfin. 5 tapmaq üçün nə etməlisən? Ədədini 10-a bölməlisən. 10-a böldün. Gəldi, yenə faiz 10 tapırsan, tapdın 5-i. İndi artıq 3 tapmaqda hədəfin. Ona görə bir dənə də 10-a bölürsən ki, səndə artıq hər dəfəsinə faiz 10 eləyəndə bu məsələn bu 3 sonuncu rəqəm olsun və yaxud da bu 2 sonuncu rəqəm olsun. Aydın oldu? Ona görə 10-a böldük. Bayaq ki, bunu belə parçalaya gedirik. Şaşdım. Tamam, geçək. İndi baxın, bayaq indi Başqa yolla yazma olur görürəm. nə yazmaq? Başqa yolla, yəni tək bu yoldur. Yox, bu yol deyil, amma bu yol daha rahatdır. Başqa yolla istəyirsə başqa yolla deyərəm. Çünki bizim yazdığımız daha çətin idi, bu daha rahatdır. Ha, bu daha rahatdır, düzdür. Ha, elə bildim buna deyirsən çətin idi. Fikirləşdim. Yox. Okay. Başqa yolla belə bir şey yaza bilərsən. Qısaca görsədim, indi tam izah eləməyəcəm, çünki başınız qarışır, amma gələn dərs ümumi loop 1 yaşın qutarında onu izah eləyəcəm, tamam? Elə belə kodunu görsədim, gör bunu nəzərdə tutursan. Məsələn, x bərabər 0 belə bir şey yazırlar. X bərabərdir, x üstə gəlsin, rəqəm vurulsun 10. Gəl burada da siyahıta x-i çıxışa verirlər. Məsələn, indi həmin rəqəmi yenə run eləsəm. Ops, bir dəqiqə. Bir dənə düşünüm. 9 Vay, okey, gəl yaza gedək. Başım qarışdı. Onu necə tapırlar? İzah edin birbaşa. Məsələn, belə bir şey götürək. Bax, məsələn, mən indi rəqəmləri tapa gedirəm də. 7, 6, 2, 3, 4. Mən məsələn, bununla bunu birləşdirmək istəyirəmsə, neyniyərəm? Bunu 10-a vuraram. Üstünə bunu gələrəm də, düzdür? Artıq 76 olmuş olacaq. Yəni, əvvəldəkin 10-a vursam, üstünə hal-hazırdakı rəqəmimi gəlsəm, məndə eləyəcək 76. Artıq bu ikisini birləşdirmiş oldum. Sonra yeni bir şeyimdə bunu 10-a vursam, yenə 76-nı. Yenə üstünə hal-hazırdakı rəqəmimi gəlsəm, eləyəcək 762. Yenə 10-a vursam, belə, üstünə 3 gələcəm, 7623. Yenə, məsələn, bunu vururam 10-a, üstünə də 4 gəlirəm. Bu da eləyir 7, 6, 2, 3, 4. Bir də, okey, güzel. Tamam, yəni bir növ n bərabərdir n bölü 10 yerinə n bərabərdir n vur 10 olacaq. Orada heç nə dəyişməyəcək böldüyün hissədə. Sadəcə mən bayaq yazdığım şeyi yazmalıyıq. Prosta bir dənə baxım görüm niyə səhv verir bu. Birinci, çünki rəqəm vur 10 yox. X vur 10 yazmalıyıq və üstünə rəqəm gəlməliyik. Niyəsini indi bir də deyəcəm. Məsələn, verirəm yenə 4, 5, 6, 7, 8, 9. Nə verdi? 9, 8, 7, 6, 5, 4. Gəl indi bu rəqəm üzərində baxaq elə. Bax, məsələn, yazıram 4, 5, həmin ədədi yazıram. Tapdım son rəqəmin 9. Sonra yenə tapıram 8, 7, 6, 5, 4. Bir növ rəqəmləri necə tapırıqsa elə ki onu yazmışım. İndi baxın uşaqlar. Mən bir növ baxın niyə ona vurduğumuzu deyim.
Bayaq ona bölürdük də, düzdür? Ona böləndə bir növ arxaya qayıdırdı elə bir kodumuz. İndi ona böləndə nə baş verir? Belə düşünün. Məndə tutaq ki, blok var. Məsələn, tutaq ki, 5-dir bu ədədim. Təkliyi bildirir də, bu düzdür. Mən bunu ona vuranda bir dənə də yerə əlavə olunur da bunda, düzdür? Məsələn, hal-hazırda olur 50. Yəni, hər dəfəsində mən bu ədədi ona vursam, bir dənə mərtəbə olaraq böyümüş olacaq, düzdür? Mən də indi tutaq ki, hal-hazırda onu istəyirəm. Tutaq ki, hal-hazırda blokumda 0 var. Düzdür? Mən bu 0-ın yerinə 9-u qoymaq istəyirəm hələ ki. Neyniyərəm? Bunu ona vurmanın olsa mənası yoxdur. Ona vurdum, lap üstünə 9 gəldim. Bu elədi 9. Mən indi bu 9-a 8-i birləşdirmək istəyirəm. Neyniyərəm? 9-u birincisi ona vuraram ki, məndə bir dənə yer əlavə olunsun. Lap olsun bu 90. Sonramda üstünə 8 gələrəm ki, bu 0 update olunsun, yəni yenilənsin. Ona görə 0-ın yerinə yazıram 8. Artıq mən bu ikisini birləşdirmişəm. Davam edirəm. İndi 7-ni birləşdirməkdir hədəfim. Mən bir dənə də yer əlavə eləməliyəm, düzdür? Ona görə bir dənə də ona vurdum. Elədi 980. Amma 980 yox, 7 olmalıdır. Ona görə üstünə 7 gəlirəm. Sonra yenə davam edirəm eyni şey eləməyə. İndi hədəfim 6-nı birləşdirməkdir. Ona görə nə edirəm? Bir dənə də ona vururam ki, bir dənə də yer əlavə olunsun. Və üstünə 6 gəlim ki, eləsin 9876. Yenə bu axıra qədər eyni proses gedəcək. Biz də kodda nə yazmışıq? Yazmışıq ki, x-im hal-hazırda 0-dır. Mən hər dəfəsində ona vururam ki, təzə bir yer əlavə olunsun. Və üstünə rəqəmdə gəlirəm ki, axı ona vuranda axırda bir dənə 0 yaranır. Yadınızdadır, məsələn, 9-u ona vurdum, elə 90. Amma 90 yox, 98 şəklində görsənməlidir. Ona görə hal-hazırdakı rəqəmi də onun üstünə gəlirəm və bunu siyahıta verəndə bu artıq tərsinə şəkildə görsənmiş olacaq. Yəni bir növ ədədi bayaq ona bölürdü ya. İndi təzədən ona vura-vura yığırıq. Eyni şeydir. Aydın oldu bu? Bəli. Qəşəng. Ona çox beynimizi yandırmayaq bugün. Deməli Murad, sənə hamısı, Əkbər sənə də hamısı, qalan suallarını tamamla. Əgər bitirdinsə, Murad, sən yəqin ki, onsuz da səndə çox sual qalıb, ona görə dərsə qədər elə ancaq qutararsan. Səndə az sual qalıb deyə, ola bilsin biraz vaxtın olsun. Onda da get əvvəlki yarışdan exam 1-dəki suallardan yaz. Tamam, buradakı sualları yaz. Hamısı. Düz bəzilərini izah elədik, amma yenə də sən praktika üçün yaz. Yaxşı, nə qədər çox sual işləsək, o qədər yaxşı uşaqlar. Ona görə bax, deməli, sadəcə indi bundan sonra artıq bərabər olacaq homeworkləriniz. Çünki bəzilərinizdə birinizə fərqli vermişdim, birinizə fərqli. Artıq demək olar eyni şeydir. Yəni ikinizdə də əsas loop 1-i qutarmaqdır. Sadəcə Əkbər, vaxtın qalsa exam 1-i də yaz. Murad, sən də sadəcə loop 1-ə fokus ol, yəni ona odaqlan. Gələn dərsdə başqa yarışlara və başqa suallara baxacağıq, tamam? Birinci dərsdən bağlı nəsə sualınız var? Hansısa sualına ya da ki, beyninizdə olan hansısa bir sualına baxmısınız, çətinlik çəkmişsiniz, varsa ver. Xeyr, müəllim. Əkbər, səndə varsa ver. Xeyr, müəllim, dedim olsun. Dəqiq və aydın oldu dediklərini. Nəsə problem yoxdur ki. Bəli. Tamam. Xeyr. Onda bugünlük qutaraq, inşallah 6-cı gün qoşularıq, tamam uşaqlar? Nəsə sualınız olsa da qrupa şəklini atırsınız, mən izah edirəm. Tamam? Yaxşı. Tamam, sağ olun, onda özünüzə yaxşı baxın. Sağ ol. Sağ ol. Sağ olun. Sağ ol. Sağ ol. Sağ olun. Gözləmək.